Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bugün sizə elə bir yerdə, elə bir həyət evini göstərəcəm ki, yəni qiyməti münasib, bax gördüyünüz kimi Masazırın girişinə yaxın, asfalta yaxın, bax mükəmməl bir həyət evi. 2 mərtəbəli, qarajlı və xüsusilə də siz alıcıların axtardığı prinsiplərə uyğun şəkildə inşa olunan, bax belə bir qala tipli gözəl evimiz satışdadır. Qiyməti isə münasib. 200 min manat deyil, 180 min manat deyil. 130 min manat deyil, 125 min manata. Masazırın girişinə yaxın, altında sağ hissədə qarajı olan çox mükəmməl, əla bir həyət evi. Dəyərli izləyicilər, bax gördüyünüz kimi belə bir həyətyan hissəsidir. Gəl zəhmət olmasa çöl hissəsini göstərək dəyərli izləyicilərimizə. Deməli, bax gördüyünüz kimi məhəllə, yəni tam magistral yola qədər asfaltdır. Bax bu yol Masazırın girişinə çıxır. Burada asfalt olacaq. Evin yanından birbaşa olaraq qaraja daxil olmaq olur. Gəlin zəhmət olmasa evin içərisini göstərək, sonda isə izləyicilərimizə qaraj hissəsini göstərəcək. Bax gördüyünüz kimi qaraj burdandır. Birinci mərtəbə monolitdir. Yəni bax birinci mərtəbəsi monolit betondur, ikinci mərtəbəsi monolit betondur. Evin ümumilikdə stil sistemi isti döşəmə ilə əvəz olunub. Yəni bütün mərtəbələr, birinci mərtəbə, ikinci mərtəbə isti döşəmədir. Gəlin. Deməli gördüyünüz kimi bax, belə bir səliqəli giriş hissəsidir. Həqiqətən də, yəni bu videoya baxırsınız hal-hazırda. Yəni gələn bax bu vaxtı burada həmən ev, yəni bu ev bu ərazidə olmayacaq, bundan biraz içərilərdə olacaq, yəni satışa çıxan, amma bundan dəfələrlə bahalı bir qiymət olacaq. Çünki bu ərazidə bir sot torpağın qiyməti bugünkü bazar qiymətinə görə 35-36 min manatdır. Gördüyünüz kimi dəyərli izləyicilər, bax belə bir qonaq otağıdır. Geniş, işıqlı və xüsusilə də təmir mükəmməl şəkildə aparılmış bir evdir. Deməli, dəhliz hissə istipoldur. Mətbəx hissəsi istipoldur və evin hər bir detalına qədər təmir işləri yüksək səviyyədə aparılır. Bax, gördüyünüz kimi belə bir mətbəx hissəsidir. Mətbəxin döşəməsi təkrar nəzərə çatdırıram. İsti döşəmədir. Deməli, ikinci mərtəbəyə qalxan pekanlar, bax gördüyünüz kimi, gəl zəhmət olmasa, bax belə bir pekan hissəsidir. Pekanların aşağı hissəsində qladovkasıdır. Burada sanitar qovşaqdır, tam təchizat. Əziz və dəyərli izləyicilərimiz, bunu da xatırladım ki, real müştərilərin qiymətdə razılaşmaq mümkündür. Evin də, torpağın da kupçası var. Dövlət ipotekasına da yararlı bir evdir. Deməli, ikinci mərtəbənin dəhlizindəyəm hal-hazırda. Qiyməti bir daha da açıqlayıram. 125 min manata. Əziz, dəyərli, hörmətli izləyicilərimiz, hörmətli müştərilər. Deməli, ilk növbədə bax burada belə bir səliqəli yataq otağı bizi qarşılayır. Bir daha da nəzərdə çatdırıram ki, yəni bugünkü gün bax bu evimiz qanuni və yaxud da 3 otağa düzəlmə, 3 otaq və 3 otağa düzəlmə mənzillərin qiymətinə, Masazırın girişinə yaxın, qarajlı, belə bir gözəl 4 otaqlı evimiz satışdadır. 125 min manata. Bax bu hissədə də belə bir yataq otağıdır, gördüyünüz kimi bütün mərtəbə isti döşəmədir. Deməli, baxın bu hissədə belə bir böyük bir boş sahəsi var. Kollektor sistemi bax buradan yığılıb. İstəyə görə burada şkaf da yığa bilərsiniz. Burada da belə bir sanitar qovşağıdır. Əlavə nə sualınız olsa 055 966 45 00 nömrəsi əlaqə saxlayıb ətraflı məlumat ala bilərsiniz. Sağ olun, salamat qalın. İzlədiyiniz üçün təşəkkürlər. Əlavə nə sualınız olsa zəng vurub maraqlana bilərsiniz. Sağ olun.